Her şeyden haber. İcaz isterdim ki hayali ve onun ailesini təbrik edin. Tamam qonaqlarımızı, hürmetli dostlarımızı teyip. Mən bayaqdan hacı hacı deyil, deyim hacı kimdir? Dönüb baxmıyor ki o teyip bizim kardeşimiz. Eyləşin buyurun. Çok şad oldum gelmişsiniz. Mən birinci dəfədir ki belə toyda gelmişim. İştirak edirəm. Hacı mənim əziz dostumdur Əli İdər. Və borcumuzdur belə toylarda iştirak edirəm. Bir daha təbrik edirəm. İki ailənin qovuşmasın. Xəyali onun ailəsin və gəlin və onun ailəsin. Hamısı inşallah ki xoşbəxt ailə olsunlar. Onların balalarının toyunda da biz iştirak edirəm. Thank you.
Aziz, siz xoşbəxt olsunlar. Çox sağ olun. Çox sağ olun, Yağım müəllim. Hamının dilindən, toy sahibləri adından təşəkkür edirik. Allah sizi var eləsin. Çox sağ olun. Əziyyət çəkmişsiniz.